4 il əvvəlin bu günü Vətən müharibəsinin 32-ci gününü yaşayırdıq. Döüş meydanında Azərbaycan əskəri qarşısında aciz qalan düşmən isə yenə dinç sakinləri hədəf aldı. Dəhşətli Bərdə terroru törədildi. Ancaq Azərbaycan əskəri günahsız insanların qisasını yerdə qoymadı. Vətən müharibəsi dövründə Azərbaycanın dinc əhalisi qəsdən hədəfə alınır, döyüş əməliyyatlarının aparıldığı bölgəyə aidiyyəti olmayan. Şəhər və rayonlarımız ağır artilleriya hücumlarına məruz qalırdı ki, onlardan biri də Bərdə şəhəri idi. Cəbhə xəttindən kifayət qədər uzaq olan Bərdə şəhərinə Ermənistan silahlı qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini, 1949-cu il tarixli Cenevrə konvensiyalarını çoxlu şəkildə pozaraq kasetli bomba atdılar. 2020-ci ilin oktyobrunun 28-i, bizi torpaqlarımızın azadlığına aparan vətən müharibəsinin 32-ci günü. Humanitar atəş qaydaları riayət etməyən Ermənistan ordusu gecə saatlarından cəbhənin müxtəlif istiqamətlərində ordumuzun yerləşdiyi mövqeləri və cəbhə zonasına yaxın yaşayış məntəqələrimizə müxtəlif silahlardan atəş açırdı. Döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Xocavənd, Füzuli, Zəngilan və Qubadlı istiqamətlərində davam edirdi. Döyüş meydanında məğlub olması ilə başa bilməyən düşmən Yenə də mənfur xilətmə uyğun olaraq mülki əhalinin yaşadığı ərazilərə hücumlarını davam etdirir. Tərtər Ağcaqəbədi, Tovuz, Gədəbəy, Daşyasan və Qubadlı artilleriya atəşinə tutulur. Günorta saatlarında Ermənistan silahlı qüvvələri tərəfindən Bərdə şəhərinə qarşı yenidən Smerich raketlərindən istifadə edilərək zərbələr endirilir. Təbii ki, Ermənistanın bu planı əslində Azərbaycan dövlətində, Azərbaycan cəmiyyətində bir qarşıdurma yaradmağa çalışırdı ki, buna da nail ola bilmədi. Və qısa müddət ərzində Azərbaycan silahlı qüvvələri edilən bu zərbələrin, buraçı zərbələrin pisasına aldı. Beynəlxalq təşkilatlar bu halların, bu hallara bu gün öz reaksiyasını verməlidir ki, gələcəkdə bu kimi halların qarşısı alınsın. Hadisə nəticəsində 21 nəfər həlak olur, 83 şəxs isə yaralanır. Şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəyir. Еş bir attım xalqımıza haqq olunan döndərə bilmir ordumuzun düşməni döyüş meydanında məğlub etdiyi o günlərdə xalq öz həmrəyliyini qoruyub saxlayır. Elə həmin gün prezident İlham Əliyev Bərdə sakinlərinin qisasının yerdə qalmayacağını, döyüş meydanında işğalçılara laiqincə cavab veriləcəyini sosial şəbəkə hesabında bildirir. Ordumuz da düşmənin Bərdədə 2 gün ard-arda törətdiyi qanlı terrorun qurbanı olan şəhidlərimizin qisasına öncə fədalar. Elə həmin gün dövlət başçısının Rusiya'nın İnterfax agenti Nə müsahibəsində dediyi kimi, Azərbaycan ordusu döyüş meydanında özünün üstünlüyünü sübut edir. İşğal edilmiş ərazilərin xeyli hissəsi cəmi 1 ay ərzində azad olundu. Lakin haqq savaşımız davam edirdi. Həmin gün Cəpənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi və texnikası məhv edildi. Ordumuzun və xalqımızın bir amalı var idi. Torpaqlarımız düşmən taptağından azad olmasına kimi ancaq irəli. Bu yolda kiçiyindən böyüyünə hər kəs canından qanından keçməyə hazır edir. there Bütün bunların fonunda çox keçmir ki, ali başkommandan növbəti qələbə xəbəri gəlir. Müzəffər Azərbaycan ordusu Zəngilanın 1-ci ağalı, 2-ci ağalı, 3-cü ağalı Zərnəliyev, Füzulinin Mandılı, Cəbrailin Qazanzəmi, Xanağabulaq, Çullu, Quşçular, Qaraağaç, Qubadlının Qiyaslı, Əbilcə, Qılıcan kəndlərini işğaldan azad edib. Beləliklə, müharibənin 32-ci günündə də üstünlüyün Azərbaycan ordusunun tərəfində olması torpaqlarımızın hər yerində tezliklə bayrağımızın dalğalanacağından xəbər verirdi. Vətən uğrunda çıxdığımız hər yolumuzun sonuna isə cəmi 12 gün qalırdı. İsmail Əmirli, A TV xəbər.